Salam, dəyərli izləyiciləri. Bu günləri biz rəy mövzusunu izah edəcəyik. Dörd cür rəyimiz olur. Gələcəyə yönəlmiş rəy, yəni konstruktiv. Keçmişə yönəlmiş rəy, dekonstruktiv. İdrakə yönəlmiş rəy və emosiyalara yönəlmiş rəy. İndi isə bunların izahına baxmamışdan əvvəl rəy verilərkən hansı qaydalara diqqət etmək lazım olduğunu öyrənək. Verilən rəylər həmişə keçmişə deyil, gələcəyə yönəlik olmalıdır. Rəy verilərkən başa çatmış iş barəsində deyil, hələ görüləcək işlər barəsində məlumat verilməlidir. Rəy mümkün qədər spesifik olmalıdır. Yəni spesifik dedikdə dəqiq, düzgün, aydın verilməlidir. Yəni rəy ümumi verilə bilməz. Yadda saxlayın. Rəy vaxtında verilməlidir. Məsələn mən şagirdə mə deyirəm ki, sən keçən dəfə KSQ-da, yəni kiçik summativ belə yazanda yenə bu suala səhv cavab vermişdin. Demək bu mənim günahımdır ki, mən rəyi vaxtında verməmişəm. Şagird öz səhvini bu vaxt düzəldə bilməyib və sonuncu isə şagird nailiyyətini təlim məqsədləri baxımından dəyərləndirmək lazımdır. Bu nə deməkdir? Yəni şagird məqsədə çatmaq üçün ona köməklik göstərmək və həmin istiqamətin nə olduğunu düzgün başa salmaq vacibdir. İndi isə keçirik rəy ümiyyətlə şagirdlərə verilərkən bir şeydə diqqət yetirməlik, həssaslıqla çatdırmaq. Yəni şagirdi pozitiv kökləmək, pozitiv əhvala kökləyərək istiqamət vermək, gələcəkdə nailiyyət əldə etməsinə şərait yaratmaq deməkdir. Birinci rəyimiz olur gələcəyə yönəlmiş rəy. Gələcəyə yönəlik rəy odur ki, Ə, məsələn, səhv edən bir uşağa sən ə, gələn dəfə düsturlardan istifadə et, bu zaman daha yaxşı alınacaq. Yəni gələcəyə yönəlikdir. Artıq burada bir istiqamət də verdi müəllim. Şagird gələcəkdə bunu düzgün yerinə yetirə biləcək. Bu da olur gələcəyə yönəlik rəng, rəy adlanır. Daha sonra gəlir keçmişə yönəlik rəy. Keçmişə yönəlik rəy, ə, yəni sən bunu gələk belə edərdin. Bunu düz hesabla yardın. Artıq cümlənin sonundakı feildən keçmiş zamanda olduğu bilinir. Bu da adlanır konstruktiv yox, dekonstruktiv rəyimiz. Konstruktiv olur gələcəyə yönəlik, dekonstruktiv olur keçmişə yönəlik rəy. Emosiyalara yönəlik rəy nə deməkdir? Afərin, əlhasan, sən ağıllısan, təbrikələr, əhsən sənə. Bu sözlər işlənirsə, bunlar emosiyaya aiddir. Və həmçinin də sadəcə şagirdə həvəsləndirmək, stimullaşdırmaq deməkdir. Sadəcə burada şagirdin fəaliyyəti yox, sadəcə ona stimullaşdırma verilir. Bu da olur emosiyalara yönəlik rəy. İdrakə yönəlik rəy şagirdin nə başa düşdüyü, nə öyrəndiyindən Söhbət açılır. Məsələn, məsələlər həddən artıq çox çətin idi, lakin bunu düsturlardan istifadə edərək düzgün həll etməyini yüksək dəyərləndirirəm. Bax bu oldu idraki fəaliyyət. Şagirdin burada idraki fəaliyyəti, qavraması, düzgün həll etməsi vurğulandı. Bilindi ki, bunu şagirdin qavramasına, anlayışına görə rəy bildirdik və onu yüksək dəyərləndiririk.